Bütün show ehlini birbirine düşman eden nömrə bir mövzusu bugünlerde yine gündeme geldi. Artıq bir neçə aydır qalibləri onlayn səs vermə yolla seçən number one mükafatı sahiblərinə çatdı. Show əhlinin çoxsunun iştirak etdiyi tədbirdə yaşanan ən maraqlı anları təqdim edəcəyik. Bir yaradıcı insan için mükafat bir stimuldur. Növbəti uğur için, növbəti uğurlu mahnı için, layihə için ve ses veren bütün soydaşlarımıza büyük teşekkürler. Bizi sevenlere, bizi isteyenlere, herkese teşekkürümü bildiririm ve bana destek olan bütün insanlara teşekkürümü bildiririm. Üç ayın içerisinde mən deyirdim ki, üçüncü ayın daha doğrusu içerisinde üç tane mükafatın olması çok güzel bir histi, çok güzel bir duygudur. Bunu bütün həmkarlarıma arz edirəm ve elbette her zaman olduğu gibi mən bütünlüklə soy ailesine teşekkür edirəm belə verilişlerin hazırlanıp ərsəyə gelmesi için. Təbrik edirəm alanları da, almayanları da ki, arzu edirəm ki, inşallah gələn il çalışsınlar və təbii ki, valla, səmimi arzu edirəm ki, alsınlar, milyonlar. Səhnənin nömrə bir aktrisası Dilara Əliyeva seçildi. Tədbirdə iştirak etməsə də əməkdar artist təəssüratlarını Şopulislə bölüşdü. Azərbaycanın number one aktrisası Dilara Əliyeva. Çox sağ olun, təşəkkür edirəm bu mükafatı görə, yəni mənə diqqət ayırdıqlarına görə. Bundan başqa aktyor Əkbər Əlizadə də mükafata layiq görüldü. Soy Production'ın bir çox layihələrinin layihə rejissoru Xamit Xanlaroğlu və Şoplis'in əməkdaşı Azad Mirzazadə də mükafat alanlar sırasında idi. Bütün mükafat alanları da təbrik edirəm. Bunu təkcə özümün yox, həm də Soy Production uğurlarından biri sayıram. Çox sağ olun, sizə də uğurlar. İlin number one müxbiri Azad Mirzazadə, Şoplis. Təşəkkür edirəm sizə, hər kəsi də təbrik edirəm. Təbii ki, bu təkcə mənim deyil. Bir çox tanımış müğənnilər və teleaparıcıları efirə hazırlayan stilist Nurlan da ilin saç ustası nominasiyası üzrə qalib oldu. İlin nömrə bir aşığı seçilən aşıq Namiq üzünü həmkarlarına tutdu, nömrə bir mənəm deyib meydan suladı. Bəzi bizim aşıqlarımız var, çıxır efirə deyir, mən çex aşıqıyam, mən nə bilim, ay toy aşıqıyam, ay mən falanam, sazın başını həll oynatırlar, nə bilim, ay belə deyilə də. Yaxşı, sizə niyə bu mükafatı vermədilər, ha? Qala gecəsində diqqət çəkən digər məqam isə Faiq Ağayev və Nadir Qafarzadənin səmimi münasibəti idi. Bir vaxtlar bir-birinə tərs baxan tanınmış simalar indi eyni masa arxasında əyləşmişdilər. Amma Nadir Qafarzadənin belə mehriban halı sona kimi davam eləmədi. Gözləməyə səbri çatmayan, şov proqrama tələsən Nadir birdən özündən çıxdı və tədbiri tərk elədi. Görünür, sona kimi mehriban və güləri simada qalmaq Nadiri tez bezdirdi. Tədbirdə sinə dekoltesi adama gəl-gəl deyən Mətanət Əsədova deyəsən ulduzluq xəstəliyindən əziyyət çəkir. Müğənni özünü mühafizəçilərinin köməyi ilə qoruyur. Şov aləminin altını üstünə çevirən nömrə bir mövzusu hələ çox mehriban dostları mehriban düşmənlərə çevirəcək. Bizə isə gözləmək qalır.